Bu gün Azərbaycan Xalq Cəbhəsinin yaradıcılarından olan Əbülfəz Elçibəyin məzarı Milli Şura tərəfindən ziyarət olunmuş. Ziyarət zamanı AKCP sədri Əli Kərimli çıxış etdi. Bildirdi ki, Əbülfəz Elçibəyin Azərbaycan üçün xidmətləri böyük olmuşdur. Azərbaycanın böyük oğlu Əbülfəz Elçibəyin doğum gününü qeyd edək. Əbülfəz Elçibəy böyük ideyalarla yaşamış, həyatını böyük ideallara həsr etmiş bir tarixi şəxsiyyətdir. Gənclik və uşaqlıq dövrünü çıxsaq, həyatının 30 ilini, tam yarısını əvvəlcə Sovet İmperiyasına, sonra da sülalə hakimiyyətinə mübarizəyə həsr etmiş böyük bir mübariz inqilabçıdır.